Tərtərdə qadın qətl etdirilib, əri şübhəli şəxs qismində tutulub. Bu barədə rayon prokurorluğundan məlumat daxil olub. Bildirilib ki, mayın 4-ü saat 12 radələrində Tərtər rayon sakini 2003-cü il təvəllüdlü Leyla Məhərrəmovanın ölməsinə dair rayon prokurorluğundan məlumat daxil olub. Aparılmış araşdırmalar nəticəsində 2000-ci il təvəllüdlü Sahib Əlzadənin aralarında yaranmış mübahisə zamanı arvadı Leyla Məhərrəmovanı kəsici deşici alətlə xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Tərtər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Sahib Əlzadə şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. İbtidai istintaq davam etdirilir.